Abşeron rayonunda şagird məktəb binasından yığılıb. Milli Az Qafqaz İnfoqey istinadən xəbər verir ki, hadisə Saray qəsəbəsində yerləşən 2 saylı orta məktəbdə qeydə alınıb. Məktəbdə təhsil alan 8-ci sinif şagirdi Lalə Hüseynova ad və soyad şərti. İlkin məlumata görə məktəb binasının 3-cü mərtəbəsindən ehtiyatsızlıq nəticəsində yerə yığılıb. Məktəbli ağır sinif xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Xəsalət adlan məktəbli Saray qəsəbəsindəki 1 nömrəli tam orta məktəbin şagildir. Həmin məktəb hazırda təmirdədir.